Salam, kanal üçün efirində xəbərlərə baxırsınız, kanala abunə olmağı və videoları paylaşmağı unutmayın. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Müsavat Partiyasının üzvü Azad Həsənovun məhkəmə prosesinin keçirilməsi nəzərdə tutulmuşdu, lakin məhkəmə prosesi təxirə salındı. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Müsavat üzvü Azad Həsənovun məhkəmə prosesinin keçirilməsi nəzərdə tutulmuşdu, lakin məhkəmə prosesi təxirə salındı. Prosesi izləməyə gələn Milli Strateji Düşüncə Mərkəzinin rəhbəri İsa Qəmbər, AXCP lideri Əli Kərimli və Müsavat Başqanı Arif Hacılı proseslə bağlı fikirlərini bölüşüblər. Tam bir biabırçılıqdır. Keçən dəvə də mən demişdim, cəmiyyətin mənzərəsidir bu. Yəni, bir günahsız insanı, bir ləyəqətli azad insanı, adı da azad olan bir insanı həbs ediblər və bu həbsə sıxlandırmaq üçün yüzlərlə hakimiyyətin məmuru yalan danışmaqla məşğul. Polislər yalan danışıb, onu narkotiklə günahlandırıblar, halbuki tam yalandır. Müstəntiqlər bu yalanı möhkəmləndirməyə çalışıblar. Prokurorluq əməkdaşları bu yalanı gətirib məhkəməyə təqdim edir. Məhkəmədə şahidlər gəlirlər müxtəlif instansiyalardan, yalançılıqda iştirak edirlər. Və indi bu məhkəmə bu yalan prosesdə özünü obyektiv bir hakim kimi göstərməyə çalışır. Halbuki onlar da bu yalan maşınının bir hissəsinə çevirirlər uzun illərdir. 55.000-in maliyyəti budur və ölkədə yüzə qədər hazırda siyasi məhbus olduğunu nəzərə alsaq, bir adama bu qədər yalancı düşürsə, gör o yüzə qədər adamın həbsdə saxlamaq üçün nə qədər məmur, faktiki olaraq bu rejimin bütün hüquq mühafizə orqanlarının əməkdaşları yalan içindədirlər, yalana məcburdurlar, yalana məhkumdurlar. Bu sistem dəyişməlidir. 3 naziri, 5 naziri oradan çıxar, bura təyinirə, bununla vəziyyət dəyişməyəcək. Yalan mexanizmində son qoyulmalıdır, zorakılığa, repressiyaya son qoyulmalıdır və mən inanıram ki, cəmiyyətimizin birgə səyləri ilə siyasi təşkilatlarımızın, vətəndaşlarımızın, vəkillərimizin, hüquq müdafiəçilərimizin, bütün fədakar insanların birgə səyinlə biz bu yalan mexanizmini dayandıra biləcəyik inşallah. O məhkəməsi əvvəlcədən məlumdur ki, siyasi bir məhkəmədir, bu siyasi bir prosesdir. Azad Həsənov törətdiyi hansısa cinayət əməlinə görə yox. Məhz Müsavat Partiyasının üzvü olduğu üçün, məhz bugünkü hakimiyyəti tənqid etdiyi üçün bloger fəaliyyətinə görə həbs olunur və məhkəmə prosesinin gedişində bir daha sübut olunur ki, onun heç bir günahı yoxdur. Hakimiyyət nəyə görəsə bu məhkəmə prosesini uzadır və artıq neçə aydır ki, bu məhkəmə prosesi davam edir və günahsız olaraq Azad Həsənov həbsdə qalmaqda davam edir. Biz sona dək Azad Həsənovun və bütün siyasi məhbusların azadlığa buraxılması üçün bütün hüquqi prosedurlardan, siyasi prosedurlardan istifadə edib həm Azad Həsənovun, həm də digər siyasi məhbusların azadlığa çıxması uğrunda mübarizəmizi davam etdirəcəyik. Azad Həsənov heç şübhəsiz ki, siyasi məhbusdur. İndi məhkəmədə iştirak etdik. Düz bir epizodla məndə tam təsirat yaratmır. Amma elə təkcə mənim iştirak elədiyim bu epizodda polisin öz başınalığı, qanunsuz hərəkətləri aydın oldu. Azad Həsənov adam oğurluğu kimi həbs olunub, ailəsinə məlumat verilməyib. Biz bildirik ki, Azad Həsənov xəstə atasına baş çəkmək üçün gəlmişdi və təkcə Azad Həsənovun nümunəsi iki mühüm faktorun altını cızır. Biri ondan ibarətdir ki, Azərbaycan hökuməti belə bir təbliğat başlamışdı ki, güya mühacirlər qayıtsın, onlar üçün normal burada şərait yaranacaq. Mühacir qayıdıb. Azad Həsənov mühacir idi, amma o atasının ağır xəstəliyini nəzərə alaraq gəlib evinə. Haqqında heç bir cinayət işi yoxdur, amma onu qəflətən oğurluyurlar, sonra deməli ona qarşı qurama cinayət işi yaradırlar. Bu, bütün mühacirlərə verilmiş negativ bir siqnaldır. Bir tərəfdən təbliğat aparırlar ki, güya Azərbaycana onlar sərbəst şəkildə qayıda bilərlər. O, bir tərəfdən isə qayıtmış mühaciri bu şəkildə şərləyib həbs edirlər. İkincisi isə son vaxtlar hakimiyyət məhkəmə islahatı haqqında müəyyən kampaniya aparır ki, güya məhkəmə islahatı var. Bu məhkəmə də digər siyasi məhbus məhkəmələri kimi sübut edir ki, məhkəmələr bu gündə Azərbaycanda arabanın 5-ci təkəri funksiyasını yerinə yetirir. Polis hansı qərarı verirsə, məhkəmələr o qərarı təsdiq etmək məcburiyyətindədir. Baxın, məhkəmənin verdiyi sorğulara əməl eləyən yoxdur, kimisə çağırtdırıb burada danışdıra bilmir, polislə bağlı xüsusi qərarda çıxarda bilmir,
bütövlükdə ölkə hələ də polis dövləti olaraq qalır və bu ölkədə hələlik məhkəmə hakimiyyətindən danışmaq mümkün deyil. Azad Həsənov isə müdafiəmiz davam edəcək. Sağ olun. Avropa Şurası Parlament Assambleyasının Azərbaycan üzrə həməruzəçisi Stefan Şennak müxalifət liderləri ilə görüşüb. Görüşdə Müsavat Partiyasının başqanı Arif Acılı, Milli Şuranın sədri Cəmil Həsənli, AXÇB sədri Əli Kərimli və Real Partiyasının təmsilçisi Azər Qasımlı da iştirak edib. Avropa Şurası Parlament Assambleyasının Azərbaycan üzrə həməruzəçisi Stefan Şennak Bakıya səfəri çərçivəsində müxalifət liderləri ilə görüşüb. Bu haqda Müsavat Partiyasından məlumat bildiriblər. Görüşdə Müsavat Partiyasının başqanı Arif Acılı, Milli Şuranın sədri Cəmil Həsənli, AXÇB sədri Əli Kərimli, Real Partiyasının təmsilçisi Azər Qasımlı, Liberal Partiyasının təmsilçisi Əvəz Temirxan iştirak edib. Görüşdə Azərbaycanda siyasi partiyaların vəziyyətinin, siyasi məhbuslar və digər məsələlərin müzakirə olunduğu deyilir. Stefan Şennak Azərbaycana səfəri zamanı ölkə rəhbərləri, Milli Məclisin deputatları, QHT təmsilçiləri, media rəhbərləri ilə görüşüb. İyulun 7-sində Azərbaycanın Xan Sarayı ilə birgə Şəkinin tarixi mərkəzi UNESCO-nun ümumdünya irs siyahısına daxil edilib. Qərar Bakı Konqres Mərkəzində keçirilən UNESCO-nun ümumdünya irs komitəsinin 43-cü sessiyasında qəbul olunub. Azərbaycanın nümayəndəsi bildirib ki, nominasiya 6 ildir yerli və beynəlxalq ekspertlər tərəfindən dəyərləndirilib və əraziyə dəvət olunub. İyulun 7-sində Azərbaycanın Xan Sarayı ilə birgə Şəkinin tarixi mərkəzi UNESCO-nun ümumdünya irs siyahısına daxil edilib. Qərar Bakı Konqres Mərkəzində keçirilən UNESCO-nun ümumdünya irs komitəsinin 43-cü sessiyasında qəbul olunub. Tarixi yerlər və abidələrin mühafizəsi şurasının bununla bağlı hesabatında deyilir ki, Xan Sarayı dünya əhəmiyyətli tarix və memarlıq abidəsidir. 18-ci əsrdə inşa edilən saray binası şəhərin şimal-şərq hissəsində qala divarları ilə əhatə olunmuş ərazidə yerləşir. 30 metr uzunluğu olan 2 mərtəbəli bina 300 kvadrat metr sahəni əhatə edir. Saray 6 otaq, 4 dəhliz və 2 güzgülü eyvandan ibarətdir. Özündə həm xalq yaşayış binalarının xüsusiyyətlərini daşıyan saray binası Qafqazda 18-ci əsr saray memarlığının ən gözəl nümunələrindən biri olmaqla həm də İslam şərqinin memarlıq incilərindəndir. Şəhərin tarixi mərkəzi ilə birlikdə saray 120 hektar ərazini əhatə edir. Hesabatda Şəki ilə bağlı faylın 2017-ci ildə Polşada UNESCO-nun ümumdünya irs komitəsinin 41-ci sessiyasında Xan Sarayı ilə birgə Şəkinin tarixi mərkəzi adlı nominasiyanın müzakirə olunduğu diqqətə çatdırılıb. Müzakirələr zamanı Kuveyt, Angola, Çin, Bəhreyn, Braziliya və digər dövlətlər bu nominasiyanın dünya irs siyahısına salınmasının vacibliyini vurğulayıblar. Bugün bir qrup vətəndaş Baku Steel Company qarşısında etiraz aksiyası keçiriblər. Onların bu addım atmasına səbəbsə şirkətin onlara topladıqları metala görə haqları olan pulu verməməsidir. Vətəndaşlar deyir ki, artıq 4 aydır ki, şirkət rəhbərliyi onları pul vermək adı ilə aldadır. Xatırladaq ki, Baku Steel Company rəsmi açılışı Heydər Əliyevin iştirakı ilə 2001-ci ildə olmuşdu. Bugün bir qrup sakin rayonlardan Bakıya üst tutaraq aksiya keçirib. Sakinlər qeyd edir ki, ümumilikdə Baku Steel Company onlara 3 milyon manat ziyan vurub. Sakinlər satdıqları dəmir materialların pulunu ala bilmirlər. Zərər çəkmiş şəxslərin sayı 150-dir. Sakinlər qısa zamanda onların şikayətlərinə baxılmadığı halda kütləvi aksiyalar həyata keçirəcəklərini qeyd edirlər. Bildirək ki, adı çəkən şirkətin səhmlərinin 51% dövlətə məxsusdur. Şikayətimiz odur ki, qardaş, biz 20 ilə yaxındır bu Baku Steel Company-nı işləyirik. Burada bir söhbət getdi ki, vahid pəncərə altında bir nəfərə metal verin, sizin pulunuzu o verdi, hamısı gəlməsin, ahalanda çox adam gəlməsin. Biz də yığışdıq verdik bayramın imanlarına. Mart ayından bu tərəfə Baksil bizim verdiyimiz metalın pulunu vermir. Səbəb kimdə göstərir? Səbəb hələ belə Allahdır, bugün səhər. Gürcistanın müxalif Rustaviki televiziya kanalında yayımlanan Podskriptum proqramında Rusiya prezidenti Vladimir Putin proqramın aparıcısı tərəfindən təhqir olunub. O, Putinin ünvanına rus dilində qeyri-etik ifadələr və söyüş işlədib. Aparıcının bu hərəkəti Gürcistan hökumətini və ictimaiyyətini hiddətləndirib. Gürcistan prezidenti Salom Zurabaşvili də məsələ ilə bağlı bəyanat verib. O, televiziya kanalının dövlət maraqlarına xələl gətirməkdə ittiham edib.
Gürcistanın müxalif Rustavi 2 televiziya kanalında yayımlanan Podskriptum proqramında Rusiya prezidenti Vladimir Putin təhqir olunub. Məlumata görə proqramın aparıcısı Georgi Qabuniya Putinin ünvanına rus dilində qeyri-etik ifadələr və söyüşlər işlədib. Müxalifət televiziya kanalının bu hərəkəti Gürcistan hökumətini və ictimaiyyətini hiddətləndirib. Baş nazir Mamuq Qabaxadze Rustavi 2 kanalını ölkədə qeyri-sabitlik yaratmağa cəhd etham edib. Bugün Rustavi 2-də gördüyümüz iyrənc təxribat aktı və ölkəmizdə sabitliyi pozmağa cəhddən başqa bir şey deyil, deyə Baxadze bildirib. Gürcistan parlamentinin sədri Arçel Talakvadze də Rustavi 2 kanalının efirində səsləndirilən ifadələri Gürcistan dövləti və xalqına qarşı təxribat kimi qiymətləndirib. Gecə saatlarında televiziya kanalının ofisi yaxınlığında kütləvi etiraz aksiyası keçirilib. Etirazçıların bir qismi aparıcının üzr istəməsini, digər qismi isə kanalın bağlanmasını tələb ediblər. Etirazlar səbəbindən yayımını 4 saata yaxın dayandıran Gürcistanın müxalif Rustavi 2 televiziyası kanalın yayımını bərpa edib. Bugün səhər saat 7:30 radələrində kanal əməkdaşları yenidən efirə çıxıblar. Rustavi 2 kanalının rəhbərliyi aparıcının ifadələrinə görə tamaşaçılardan üzr istəyib. Etiraz fonunda televiziya kanalının 2 əməkdaşı işdən çıxarılıb. Bugün səhər saatlarında İranda güclü zəlzələ baş verib, Richter cədvəli ilə 5.7 bal gücündə ölənlərin olduğu deyilir. İranın qərbində Richter cədvəli ilə 5.7 bal gücündə zəlzələ baş verib. Məlumata görə yerli vaxtla səhər saat 7-də baş vermiş zəlzələnin episentri Əhvaz şəhərindən 87 km cənub-qərbdə olub. Yeraltı təkanlar yerin 10 km dərinliyində qeydə alınıb. İranın cənub-qərbində baş vermiş zəlzələ nəticəsində 1 nəfər ölüb, 20 nəfər yaralanıb. Ukraynanın prezidenti Vladimir Zelenski Rusiyalı həmkarını görüşə çağırıb, o Putinə Kırım və Donbasdakı vəziyyəti müzakirə etməliyik deyib. Ukrayna prezidenti Vladimir Zelenski Rusiyalı həmkarı Vladimir Putinə ABŞ, Böyük Britaniya, Almaniya və Fransanın vasitəçiliyi ilə Minskdə görüşməyə təklif edib. Bu barədə Ukrayna prezidenti Facebookdakı səhifəsində video müraciət zamanı bildirib. Rusiya Federasiyasının prezidenti Vladimir Putinə müraciət etmək istəyirəm. Danışmaq lazımdır, lazımdır. Gəlin, Kırımın kimə məxsus olduğunu, Donbasdakı vəziyyəti müzakirə edək, deyə Zelenski deyib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidi ilə hələlik. Rusiyanın Dövlət Duması Rustavi 2 telekanalında prezident Vladimir Putinin ünvanına təhqirlərin səsləndirilməsi ilə əlaqədar Tiflisin üzərinə sanksiyaların qoyulması üçün hökumətə müraciət etməyə qərar alıb. Bu barədə bəyanatı Duma Şurasının yığıncağından sonra Rusiya Parlamenti Alt Palatasının spikeri Vyacheslav Volodin verib. Volodinin sözlərinə görə qərar yekdilliklə qəbul olunub. Söhbət ilk növbədə Gürcistandan şərab və mineral suların idxalına qadağadan gedir. Bundan başqa Rusiya və Gürcistan arasında pul köçürmələrinin dayandırılmasını da nəzərdə tutulur. Sanksiyalar təşəbbüsü ilə hakim Vahid Rusiya fraksiyası çıxış edib. Bu təklif parlamentin başqa fraksiyaları tərəfindən də təsdiqlənib. Bundan başqa Vyacheslav Volodin bildirib ki, Putini təhqir etmiş gürcü jurnalist Rusiyaya ekstradisiya olunmalı və Rusiya məhkəməsinin qarşısına çıxarılmalıdır. Azərbaycan və Gürcistan sərhədlərinin razılaşdırılmamış hissələrinə ekspertlərin növbəti baxışının keçirilməsi üçün hələ vaxt təyin olunmayıb, bu barədə müzakirə aparırıq. Bu sözləri Xarici İşlər Nazirinin müavini Xələf Xələfov deyib. Xələf Xələfovun sözlərinə görə, avqust ayında ekspertlərin növbəti baxışı təşkil olunacaq. Ekspertlər razılaşdırılmamış hissələrə baxış keçirəcək, sənədləri bir daha araşdıracaq, ümumi təklifləri hazırlayıb təqdim edəcəklər. Biz bundan sonra Azərbaycan və Gürcistan arasında sərhədin delimitasiyası komissiyasının növbəti iclasının tarixlərini müəyyən edəcək, deyə Xələf Xələfov bildirib.
Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev iyulun 8-də İtaliyanın Turizm, Meşəçilik, Qida və Kənd Təsərrüfatı Naziri Gian Marco Gentinaonun başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Dövlət başçısı Azərbaycan-İtaliya iki tərəfli münasibətlərinin yüksək səviyyədə olduğunu, siyasi, iqtisadi və digər sahələrdə əlaqələrimizin genişlənməsindən məmnunluğunu bildirib. Prezident, İtaliya Prezidenti Sergio Mattarella'nın Bakıya keçən ilki səfərini ölkələrimizin arasında münasibətlərin uğurlu inkişafının göstəricisi kimi dəyərləndirib. Qəbula görə minnətdarlığını bildirən nazir Gian Marco, İtaliya ilə Azərbaycan arasında iki tərəfli münasibətlərin bütün sahələrdə yüksək səviyyədə olduğunu vurğulayıb. Masallı rayonunda KAMAZ markalı avtomobillə Mercedes Vito markalı avtomobilin toqquşması nəticəsində 8 nəfər həlak olub. Məlumata görə hadisə yeni Ələt-Astara magistral yolunun Hüseyin Hacılı kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Bakıdan Lerikə toy məclisinə gedən Lerik sakinlərinin içində olduğu iki mikroavtobusdan biri eyni istiqamətdə hərəkətdə olan Salyan rayon sakini 1988-ci il təvəllüdlü Elvin Zeynalovun idarə etdiyi KAMAZ markalı avtomobilə toquşub. Hadisə nəticəsində 8 nəfər ölüb, 1 nəfər müxtəlif dərəcəli xəsarətlərlə Masallı rayon mərkəzi xəstəxanasına çatdırılıb. Ölənlərin ikisi qadın, 3-ü kişi, 3-ü isə məktəblidir. Məlumata görə qəzada ölənlərin 6-sı hər ailədən 3 nəfər olmaqla 2 ailənin üzvləri olublar. Nardaranda, Lənkəranda, Gəncədə, Quba Xaçmaz bölgəsində dini kolleclərin açılması istiqamətində hazırlıq işləri görülür. Həmin kolleclər bir növ İlahiyyat İnstitutunun alt qurumu rolunu oynayacaq. Bu açıqlamanı dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı verib. Mübariz Qurbanlının sözlərinə görə Azərbaycanda dini kolleclərin açılmasına dövlət səviyyəsində razılıq verilib. Həmin kolleclərin maddi texniki bazası və digər məsələlərlə bağlı işlər gedir. İslam Partiyasının sabiq sədri Nardaran Ağsaqqalı Hacı Ağa Nuri Nardaranda sentyabrda mədrəsə açılması gözlənildiyini deyib. Dövlət ona kolleç, kənd cəmatı isə mədrəsə deyir. Artıq inşa olunur hazırdır. Əvvəllər kənddə mədrəsə olub ancaq yollar salındığına görə plana düşdü və söküldü. Biz bir mədrəsənin açılmasını eşitmişik deyə Nardaran Ağsaqqalı vurğulayıb. İyulun 9-da Bakı Apellyasiya Məhkəməsində Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin üzvü Asif Yusiflinin vaxtından əvvəl həbsdən azad edilməsi ilə bağlı ərizəsinin Suraxanı rayon məhkəməsinin təmin etməməsi barədə qərarından şikayətinə ilkin baxış olub. Məhkəmə baxışı iyulun 22-sinə təyin edilib. Biz deyirsiniz, bugün şərlənən artıq 4 il, 8 ay həbsdə yatan Asif Yusifinin apellyasiya şikayətinə baxılırdı. Apellyasiya şikayəti Suraxanın məhkəməsindən verilib. Asif Yusifin artıq çoxdandır ki, bu yenə deyək ki, günahsız da yatsa, artıq ya məntəqə tipizlərdə səhvən əsləsin, ya da ki, şərt olaraq vaxtdan əvvəl əzab edilə buraxılmalı idi. Buna baxmayaraq, Suraxanın məhkəməsi bu yenə də ədalətsiz qərar çıxardaraq, Asif Yusifini şərti azadlığa buraxmayıb. Ondan apellyasiya şikayəti verilibdir. Bu günlərdən asılış məhkəməsi. Asif Yusiflinin heç bir günahı yoxdur. Bildiyiniz Asif Yusifli deməli şəhərin mərkəzində Zaur Həsənov var. Zaur Həsənovun Qarabağ 50, Zaur Həsənovun özünü yandırmağına görə Qarabağ qazilərindən ibarət mitin təşkilatı eləmişdir. Və bunun üstündə Asif Yusifli izlənərək həbs olunur. Ondan sonra Asif Yusifli izlənməsi var. Başladı, çox keçmədən Asif Yusifli əməliyyatdan çıxmış vəziyyətdə, 2 gün əməliyyatdan çıxmışdı və onu həbs elədilər. 7 il həbs elədilər, sonra birini götürdülər, ondan sonra yenə də birini müvafiq qərar çıxardılar, birini götürdülər. Asif Yusifli artıq 4-8 aydır məhkəmədədir. Bildiyiniz kimi, günlərin açılış hissasını da məhkəməni 13 gün artıq, 13 gündən sonra yasaqladılar, heç bir səbəb olmadan. Yayın hissində Kürəxanı kimi bir bağlı kamerada 13 gündə ona yenidən əzab vermək heç bir məntiqə çıxmadır. Bunu sabaha da bir günlər sala bilərdilər ki, qərarlarına, ədalətdə qərar olsa, bunu tez bazar verib yola sala bilərdilər. Bu da bir növ əzabdır, bir növ Asif Yusifliyə yenidən bir ədalətsiz qərardır. Biz bundan əlbəttə ki, barışmırıq, bunu istəyirik və 13 gündən sonra mən inanmıram ki, hakim yenə ədalətli qərar çıxardır. Necə ki, Fuad Əhmədini 3-4 gündən qabaq qüvvədə saxladılar. Mən inanıram ki,
yəni inanmaq istəmirəm, amma bilirəm ki, ya da asıl üsbərdən ilə ərazi qərar çıxarılacaq. Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Kanala abunə olmağı və videoları paylaşmağı unutmayın. Gəncə hadisələrinə görə həbs olunanlardan biri 53 yaşlı Aydın Qurbanov iyulun 9-unda penitensiyar xidmətin müalicə müəssisəsində vəfat edib. İyulun 10-una keçən gecə saat 1 radələrində Aydın Qurbanovun bacısı oğluna zəng edilib və dayısının öldüyü xəbər verilib. Xeyli vaxt idi ki, Aydın Qurbanovun həyat yoldaşı Məhbubə Məmmədova onun vəziyyətinin ağır olduğunu, artıq qan qusduğunu bildirir, azadlığa buraxılması üçün müxtəlif dövlət orqanlarına müraciət edirdi. Həyat yoldaşının sözlərinə görə Aydın Qurbanov həbs olunandan sonra xərçəng xəstəliyinə tutulmuşdu. Onun heç olmasa ev dustaqlığına buraxılması üçün bir neçə dəfə məhkəməyə müraciət olunmuşdu. Lakin hakim Azər Tağıyev ona demişdi ki, görürəm vəziyyətin ağırdır, ölürsən, amma səni buraxa bilmərəm. Bu da nəticəsi. Gəncə məhbusu Aydın Qurbanov penitensiyar xidməti müalicə müəssisəsində dünyasını dəyişib. Bu barədə onun həyat yoldaşı məlumat verib. Onun sözlərinə görə gecə saat 1-də penitensiyar xidmətdən baldızının oğluna zəng vurub. Deyiblər ki, Aydın Qurbanov rəhmətə getdi. Gəlin cənazəni aparın. Qeyd edək ki, Aydın Qurbanov 2018-ci ilin iyulunda Gəncədə baş verən olaylara görə həbs edilib. Məhbubə Qurbanova deyir ki, ona istintaq zamanı dəhşətli işgəncələr də verilib. Stat. Aydın çox sağlam adam idi. Ona o qədər tok vermişdilər ki, həbs ediləndən 10 ay sonra görüşəndə tanıya bilmədim. Əlləri əsirdi, qup-quru qurumuşdu. Məlum oldu ki, mədə xərçəngi yaranıb. Bütün bunlar işgəncələrin günlərlə aç-susuz qalmağın nəticəsi idi. Aydın Gəncədə adicə makler işləyirdi, amma onu istintaqda döyüb, güya Yunis Səfərovun terror qruplaşmasını maliyyələşdirdiyini boyuna qoymaq istəyirdilər. Günlərlə aç-susuz saxladılar, döydülər. Statın sonu. Xatırladaq ki, Aydın Qurbanovun iki övladı var. Oğlu atası həbs edilməzdən öncə Gəncə Dövlət Universitetinin 4-cü kursunda oxuyurmuş. Mərhumun həyat yoldaşı deyir ki, Aydın ailənin yeganə qazanc gətirəni idi. O həbs edildikdən sonra oğlu da oxuduğu universitetdən uzaqlaşmaq məcburiyyətində qaldı. İndi o ofisiant işləyir və evə qazanc gətirir. Üstəlik 5 ildir ki, ipoteka ilə aldıqları mənzildən də çıxarılıblar. Hal-hazırda morğun qabağındayım, gəlmişəm ərimin meydini götürməyə. 2018-ci ildə həyat yoldaşımı gəncə hadisəsindən günahsız yerə, heç bir günahı olmadan ayın 27-sində nizam polisini aparıb oradan da götürüb gətirdilər Bakıda bandit izinə. Heç bir günahsız olmadan, heç bir günah olmadan 8 ay səsini eşitmədim, üzünü görmədim. Ağır xəstəliklə, mədə xərçəngi ilə gətirib atıblar özlərinin xəstəxanasına, penitensiyalar. Ondan sonra nə müharibədən sonra, nə həngamədən sonra ayda bir dəfə mənə görüş verirdilər. Ondan sonra Allah köməkləri olsun, həmin penitensialın müdiriyyəti mənim həyat yoldaşımın ağır vəziyyətini nəzərə aldılar və sonra tədricə mənim görüşümü normallaşdırdı. Onlardan mən çox razıyam, oranın həkim komandasından, oranın rəisindən. Mənim ərimi prokuratura yedi. Günahsız yerə getdim qapılarına, teleqramlar atdım, bəlkə 1000 dənə teleqram atmışam, hamısına, bütün prezident aparatına, prokuraturaya, ambusmana, mehribanxa, hər yerə, Qızıl Xaç Cəmiyyətinə, ya Avropa, hər yerə teleqramlar atmışam, getmişam, ayaqlarımla getmişam qapılarına, yalvarmışam, bir xəstədir, günahsızdır, 52 yaşı var, ev sahibidir, ailə sahibidir, 2 dənə uşaq təhsil verib, nəvə sahibidir, bu adamın günahı yoxdur, xəstə adamdır. Məhkəməyə qədər heç olmaza verin mənə ev dustaqlığına, mən onu ayağa durquzum, günahı varsa da gəparın, genə cəzasını verin. Amma xəstəliklə ölüm hökmü verməyin mənim ərimə. Onlar mənə işitmədi. 2 gün bundan əvvəl mənim ərim güclü mədəsindən qan axma oldu, qan qusdu mənim yanımda, mən orada onun da yanındaydım. Mən getdim Orxan Hacıyevin, Vüqar Nəsibovun şərəfsizlərin, Eldar Əhmədovun o veranxanalarını Allahsızlar idarəsinə getdim ki, mənim ərim qan qusur, nə olar verin. Hara getmişdiniz? 28 mayda ağır cinayətlər idarəsində dağılmışlarına. Getdim ki, son nəfəsi də verin bunu mənə. Aparım, heç olmasa balasının içində son nəfəsini versin. Heç olmasa balasının əl-əlinə dəysin. Vermədi, oğul, vermədi. Dedi, gözlə məhkəməni. Dedim, günahsız yerə niyə tutdun bunu? Dedi ki, siz nə dedi mənə? Vüqar Nəsibov, mənə siz nə dedi?
özümə dedi. Dedi ki, sənin də ərin gətirib mənə o baş satsaydı kimlərsə, mən sənin ərin hər hazırda çöldə olardı. Sənin ərini Ramin, Ramil, Qurbanov Ramil Firidun oğlu satdığına görə və qeyrilərini, tək mənim ərimi, qeyrilərini satdığına görə hal-hazırda azadlıqdadır. Əsl günahkar Ramil Qurbanov Firidun oğlu Gəncə sakinidir. Hal-hazırda 28 mayda güclü alıver eləyir. Bunların prokuraturanın qorumasının sayəsində. Başa düşsün, günahsız adam morqdadır, günahsız adam. Əsl günahkar çöldə Ramil Qurbanov Ramil Firidun oğlu. Hal-hazırda 28 mayda alıver eləyir. Prokurator özü, Vüqar Nəsibov özü mənə dedi ki, Ramil sənin ərini və qeyrilərini gətirib bura mənə təhvil verib. Ona görə günah olsa da o çöldədir, azadlıqdadır. Çünki o satqındır, Gəncə əhlindən, Gəncə cəmatından nə qədər uşağın evini yıxıb salıb içəri. Bundan artıq mən nə deyim oğul, bizim dövlət satqınlarla işləyir. Qanunlar işləmir. Qanunlar işləsəydi, cinayət olsaydı, cəzası da olardı. Cinayət olmadığına görə bax burdadır, morqdadır. Gəlmişəm, ərimi götürüb, aparıb Gəncədə qəbrə qoymağa. İndi gəlsin Orxan Hacıyev, Eldar Nəsibov, o şərəfsizlər, o alçaqlar, o Eldar Əhmədov gəlsin indi məhkəməsini Gəncə səbiskar eləsin. İndi qəbirsandıqda gəlsin, məhkəmə eləsin. Onların Allah bəlasını versin, hər iki cəhanda balalarından çəkdirsin, evlatlarından çəkdirsin, əzizlərindən çəkdirsin inşallah. Mənim balalarımın ahı, mənim ahım ölənə qədər Orxan Hacıyev sənin üstündədir, Vüqar Nəsibov sənin üstündədir, Eldar Əhmədov sənin üstündədir və Zakir Qarolov sənin üstündədir. Mənim bundan artıq deyəcək nə sözüm var ki, oğul? Mən olan oldu, onlar mənim onurğamı qırdılar, onlar mənim evladımın atasını aldılar əlimdən, onlar mənim evimin çörəyini aldılar, onlar mənim evimin dirəyini yıxdılar, onlar məni yersiz, eşitsiz qoydular, yurtsuz, yuvasız qoydular, kirələr attılar, onlar mənim oğlumun təhsilini yarımçıq qoydular, bundan artıq nə deyim? Bir qadına, bir anıya nə qədər istiyorlarsa da onlar mənə elədilər bunu, onlar mənə elədilər, onlar manqurtdular, onlar qan içəndilər. Onlar vəhşidirlər, onlar insan əti yer, bir də insan qanı içirlər. Onlar normal təbiətdə Allahın verdiyi neymətlə qidalana bilmirlər. Onlar manqurtdurlar oğul. Bakı Dövlət Universitetinin keçmiş rektorunun İspaniyada şərab alveri edən oğlu Anar Məmmədova səfir statusu verilib. Xatırladaq ki, bir müddət öncə illərdir Bakı Dövlət Universitetinə rektorluq edən Abel Məhərrəmov məhz oğlunun şərab biznesinə görə vəzifəsindən çıxarılmışdı. Prezident İlham Əliyev Azərbaycan Respublikasının diplomatik xidmət orqanları əməkdaşlarına diplomatik rütbələrin verilməsi haqda sərəncam imzalayıb. Diplomatik rütbə alanlar arasında Bakı Dövlət Universitetinin sabiq rektoru Abel Məhərrəmovun oğlu Azərbaycan Respublikasının İspaniyadakı səfiri Anar Məmmədov da var. Prezidentin sərəncamı ilə Anar Məhərrəmova fövqəladə və səlahiyyətli səfir diplomatik rütbəsi verilib. Xatırladaq ki, bir müddət öncə Bakı Dövlət Universitetinin sabiq rektoru Abel Məhərrəmov və oğlu Azərbaycanın İspaniyadakı fövqəladə və səlahiyyətli səfiri Anar Məmmədovun adı şərab qalmaqalında hallanmışdı ki, bunun nəticəsi olaraq Abel Məhərrəmov Bakı Dövlət Universitetinin rektor vəzifəsindən azad edilmişdi. İyulun 9-da Prezident İlham Əliyev Avropa Birliyi Şurasının Prezidenti Donald Tusk ilə təkbətək görüş keçirib. Daha sonra tərəflər geniş tərkibdə görüşlər keçiriblər. İyulun 9-da Prezident İlham Əliyev Avropa Birliyi Şurasının Prezidenti Donald Tusk ilə təkbətək görüşüb. Daha sonra tərəflər geniş tərkibdə görüş keçiriblər. Dövlət başçısı Tuskun Azərbaycana son səfərindən sonra Avropa Birliyi ilə Azərbaycan arasında münasibətlərin uğurla inkişaf etdiyini söyləyib. İlham Əliyev Donald Tuskla çoxsaylı görüşlərdə uğurla inkişaf edən əməkdaşlıqla bağlı geniş spektrli məsələlərin müzakirə olunduğunu və tərəfdaşlığı yeni səviyyəyə yüksəltməyə nail olduqlarını qeyd edib. Donald Tusk Avropa Birliyi Şurasının prezidenti qismində Bakıya son səfər olduğunu deyib. Stat, mənim niyyətim Avropada bizim hamımız üçün sizin ölkənizlə mümkün qədər ən yaxşı əlaqələrə sahib olmağın nə dərəcədə mühüm olduğunu vurğulamaqdan ibarətdir. Statın sonu.
Rus generalı təcili görüş üçün Azərbaycana gəldi. O, NATO-nun Avropadakı müttəfiq qüvvələri komandanlığının rəhbəri Donald Walters ilə görüşəcək. Bununla yanaşı, Valeri Gerasimov Azərbaycanın hərbi siyasi rəhbərliyi ilə danışıqlar aparmağı planlaşdırır. Rusiya Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Valeri Gerasimov Azərbaycana işgüzar səfərə gəlib. Baş Qərargah rəisi ordu generalı Valeri Gerasimov Bakıda olduğu müddətdə NATO-nun Avropadakı müttəfiq qüvvələri komandanlığının rəhbəri Todd Wilters ilə görüşəcək. Bununla yanaşı Valeri Azərbaycanın hərbi siyasi rəhbərliyi ilə danışıqlar aparmağı planlaşdırır. Xatırladaq ki, ötən ilin dekabr ayında Rusiya Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Valeri Gerasimov NATO müttəfiq qüvvələrinin Avropadakı baş komandanı Curtis Skaparotti ilə Bakıda görüşüb. Rusiya Baş Qərargah rəisi ilə ABŞ, habelə NATO komandaları arasında bundan əvvəl də Bakıda dəfələrlə danışıqlar olub. Azərbaycan Liberal Partiyasının lideri Lalə Şövqət bütün Azərbaycanı barışdırmaq, birləşdirmək barədə böyük plan hazırlayıb. Lakin iqtidarın içərisində bəzi qüvvələr var ki, bu planın baş tutmasını istəmir. Əvəz Temirxan belə deyir. Keçmiş dövlət katibi Azərbaycan Liberal Partiyasının lideri Lalə Şövqət Hacıyeva uzun müddətdir ki, ictimaiyyət arasında görünmür. Onun sabiq prezident Ayaz Mütəllibovun xanımının dəfn mərasimində iştirak etməməsi də nəzərdən qaçmadı. Lalə xanımın xeyli zamandır ki, mediyadan uzaq olmasının səbəbi nədir? Qarşıda nə kimi planlar var? Bu barədə Lalə Şövqətin yaxın silahdaşı Əvəz Temirxan danışıb. Əvəz Temirxan bildirib ki, Lalə Şövqətin siyasi taktikası mətbuatsız işləməkdir və hazırda onun böyük planı var. Mətbuata böyük hörməti olsa da, o media ilə işləmir. Lalə Şövqət başda olmaqla Liberal Partiyada tarixdə görünməmiş böyük bir siyasi barışıq planı hazırlanır deyə Əvəz Temirxan bildirib. Zelenski 71 rayon administrasiyası rəhbərlərini işdən çıxardıb. Buna səbəb kimi Ukraynanın 5-ci prezidenti Petr Poroshenkonun səlahiyyət müddətinin bitməsi göstərilir. Ukrayna prezidenti Vladimir Zelenski ilun 9-da 71 rayon dövlət administrasiyası rəhbərini işdən çıxarıb. Müvafiq sərəncam dövlət başçısının saytında yerləşdirilib. Buna səbəb kimi Ukraynanın 5-ci prezidenti Petr Poroshenkonun səlahiyyət müddətinin bitməsi göstərilir. Bir qədər əvvəl Zelenski hökumətin razılığı ilə vilayət dövlət administrasiyasının əksər rəhbərlərini işdən çıxararaq yenilərini təyin etmişdi. Prezident komandasına verilən məlumata əsasən administrasiya rəhbərliyinin seçilməsi şəffaf müsahibə yolu ilə olmalı idi. Lakin sonradan vaxt çatışmamazlığı səbəbindən bu ideyadan imtina edilib. Almaniya kansleri Angela Merkel rəsmi görüş zamanı yenidən titrəyib. Bu dəfə Berlində Finlandiyanın baş naziri ilə rəsmi görüş zamanı titrəməyə başlayıb. Almaniya kansleri Angela Merkel rəsmi görüş zamanı yenidən titrəyib. Bu hal 3 həftə ərzində artıq 3-cü dəfədir ki, baş verib. Bu barədə Reuters agentliyi məlumat yayıb. Angela Merkel bu həftə Berlində Finlandiyanın baş naziri Antti Rinne ilə rəsmi görüşü zamanı titrəməyə başlayıb. Həmin kadrlar Twitter səhifəsində paylaşılıb. Videoda kanslerin Finlandiyalı nazirlə yanbayan dayanarkən necə titrədiyi aydın görünür. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidi ilə hələlik.
Bakıda yüksək rütbəli məmurun oğlu intihar edib. Məlumata görə hadisə paytaxtın Nərimanov rayonu Ağa Nemətullah küçəsində baş verib. Bakı şəhər sakini 1991-ci il təvəllüdlü Ağayev Orxan Əli Aslan oğlu bugün özünü yaşadığı 5 mərtəbəli yaşayış binasının 5-ci mərtəbəsindən atıb. Orxan Ağayev hadisə yerində dünyasını dəyişib. İntihar edən Orxan Ağayev Bakı şəhər Baş Polis İdarəsinin Cinayət Axtarış İdarəsinin rəisi polis polkovniki Əli Aslan Ağayevin oğludur. Faktla bağlı Nərimanov rayon prokurorluğunda Cinayət Məcəlləsinin 125-ci maddəsi ilə cinayət işi başlanıb. Gəncə hadisələrinə görə həbs olunan Aydın Qurbanovun həbsxana xəstəxanasında ölməsinə birbaşa məsuliyyəti Azərbaycan hakimiyyəti daşıyır. Bu barədə hüquq müdafiəçisi Oqtay Gülaliyev bildirib. Aydın Qurbanovun xəstə olduğu çoxdan məlum idi. Onun azadlığa buraxılması ilə bağlı ölkə rəhbərliyinə müraciətlər olmuşdu. Lakin onun son günləri ailəsi ilə birlikdə keçirməsinə icazə verilmədi. Hesab edirəm ki, Aydın Qurbanova qarşı baş verənlər qəddarlığın göstəricisidir. İnsanı şərləyib həbs ediblər, işgəncələrə məruz qoyublar və bunun nəticəsində o həyatını itirib deyə Oqtay Gülaliyev vurğulayıb. O deyib ki, Aydın Qurbanovun ölümündə vəzifəli şəxslər günahkardır. Hüquq müdafiəçisinin sözlərinə görə, məhbusların ölümünə və işgəncələrə görə cəzasızlığın qarşısının alınması üçün hüquq pozucularına Magnitski aktı kimi sanksiya tətbiq edilməlidir. Xatırladaq ki, Gəncə hadisələri ilə bağlı ittiham olunan Aydın Qurbanov iyulun 10-da penitensiar xidmətin xəstəxanasında mədə xərçəngindən vəfat edib. Baş Prokurorluq və Ədliyyə Nazirliyinin penitensiar xidməti iyulun 10-da həbsxanada vəfat edən Aydın Qurbanovla bağlı məlumat yayıb. Bildirilib ki, Aydın Qurbanov xəstəliyi ilə əlaqədar martın 15-də penitensiar xidməti müalicə müəssisəsinə köçürülüb, ancaq intensiv müalicəsi aparılmasına baxmayaraq iyulun 9-da vəfat edib. Stat. Aydın Qurbanovun həyat yoldaşı və müdafiəçisinin müraciətləri ilə əlaqədar onun barəsində 31 may 2019-cu il tarixində məhkəmə tibbi ekspertizası təyin olunub və onun saxlanıldığı şəraitdə həkimlərin nəzarəti altında müalicəsinin davam etdirilməsinin mümkünlüyü barədə rəy verilib. Məlumatda Aydın Qurbanova işgəncə verilməsi barədə məlumatlar təksib edilir. Stat. Bəzi kütləvi informasiya vasitələrində Aydın Qurbanova güyə işgəncə verilməsi nəticəsində vəfat etməsi barədə yayılmış məlumatlar həqiqəti əks etdirmir. İstintaq təcridxanasında və müalicə müəssisəsində olduğu dövrdə ona işgəncələr verilməsi ilə əlaqədar özü və ya qohumları tərəfindən hər hansı müraciət daxil olmayıb. Eləcə də müalicə aldığı dövrlərdə müayinə zamanı vəfat etdikdən sonra meyitə baxış keçirilərkən bədəni üzərində hər hansı xəsarət və ya xəsarət izləri aşkar edilməyib. Statın sonu. Avropa Şurası Parlament Assambleyasının Azərbaycan üzrə həm məruzəçisi Stefan Şennek Azərbaycana səfəri zamanı keçirdiyi görüşlər haqqında müsahibə verib. Görüşlərdə müzakirə edilən mövzular haqqında danışan həm məruzəçi deyib ki, Prezidentin sərəncamı bir sıra cinayət hərəkətlərinin dekriminallaşdırılması, hüquq mühafizə orqanlarına olan etibarın və şəffaflığın artırılması mövzuları ətrafında müzakirələr aparılıb. Təbii ki, siyasi məhbuslar kimi ciddi məsələ də kənarda qalmayıb. Belə ki, Novruz bayramı ərəfəsində edilən əf çox sevindiricidir, lakin bu problem hələ də tam həll olunmamış qalır. İlqar Məmmədov və İlkin Rüstəmzadə ilə görüşlərə toxunan həm məruzəçi Nardaran məhbusları haqqında da müzakirələrin aparıldığını bildirib. Əfqan Muxtarlı və Seymur Həzi kimi siyasi məhbuslarla görüş imkanına toxunan Stefan Şennek bildirib ki, görüş haqqında müraciət etsələr də müsbət cavab ala bilməyiblər. Stat. Biz bu barədə müraciət etmişdik, lakin ilk dəfə idi ki, bizə məhbuslarla görüşmə imkanı verilmədi. Bu, məni məyus edir, çünki biz Qobustan həbsxanasında Səid Dadaşbəyli, Əfqan Muxtarlı və digər məhbuslarla görüşmək istəyirdik. Dediyim kimi, ilk dəfə idi ki, bizə belə imkan yaratmadılar. Əvəzində isə bizə polisin müvəqqəti saxlama yerinə baş çəkməyə imkan yaratdılar. Statın sonu. Vəkillər kollegiyasında vəkil Elçin Sadıqov barəsində intizam icraatı başlanılıb. Bu barədə məlumat verən Elçin Sadıqov qeyd edib ki, bununla bağlı vəkillər kollegiyasının rəyasət heyətinin iclasına dəvət olunub və aqressiv münasibətlə qarşılaşıb. Stat. Məlum oldu ki, iyunda vəkillərin intizam komissiyasının keçmiş üzvü Sərdar Qasımovun həyat yoldaşı Qasımova Kəmali Elxan qızı barəndə şikayət yazıb. Güya mən onun barəsində sosial şəbəkələrdə və saytlarda əsassız və uydurma məlumatlar yaymışam. Mən isə bildirmişəm ki, statusda Qasımova qarşı heç bir nüfuzdan salan ifadə işlətməmişəm və vətəndaş və vəkil olaraq ifadə azadlığı hüququm var. Statın sonu. Lakin buna baxmayaraq vəkil barəsində intizam icraatı başlanılıb. Sadıqovun sözlərinə görə icraatın əsil səbəbi Avropa İttifaqının prezidenti Donald Tuskla və Avropa Şurasının İnsan Hüquqları Komissarı Dunya
Niyatov işlə görüşülü ola bilər. Avropa Məhkəməsi iyulun 11-də Azərbaycandan göndərilmiş 3 şikayət üzrə qərarını açıqlayıb. Məhkəmə İxtiyar Abdalov, İbrahim Əhmədzadə və Tariyə Şirininin hər birinin seçki hüququnun pozulduğu qənaətinə gəlib. Qərar əsasən Azərbaycan hökuməti Bakı, İmişli və Sumqayıtdan 2010-cu ildə parlament seçkilərində iştirakı gec buraxılan şikayətçilərin hər birinə 7500 avro mənəvi təzminat ödəyəcək. Bundan başqa şikayətçilərin İxtiyar Abdalovun vəkilinə 1400, İbrahim Əhmədzadə və Tariyə Şirininin vəkillərinin hər birinə isə 2200 avro ödənilməlidir. İxtiyar Abdalov, İbrahim Əhmədzadə və Tariyə Şirinli müvafiq olaraq Bakı, İmişli və Sumqayıtda 2010-cu ildə parlament seçkilərində iştirakə buraxılmamalarına şikayətçi idilər. Hər üç ərizəçi 7 noyabr 2010-cu ildə keçirilmiş parlament seçkilərində iştirak etmək qərarı veriblər. Amma seçki komissiyaları onların topladığı seçici imzalarını saxta hesab etmiş, onların namizədliklərini irəli sürməsini əngəlləmişdi. Məhkəməyə üz tutan iddialıların şikayəti təmin edilmiş, məhkəmə onların seçkiyə qatılmalı olmasına qərar vermişdi. Ancaq namizədlik sənədi onlara seçki gününə bir neçə gün qalmış təqdim edildiyindən kampaniya apara bilməmişdilər. Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamı ilə Xalq Cümhuriyyətinin 100 illiyi ilə bağlı medalla təltif olunmuş bir qrup media, qeyri-hökumət təşkilatları nümayəndələri və ictimai xadimləri medalların təqdim olunma mərasimi keçirilib. Medalları Prezidentin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov təqdim edib. Medalla təltif olunanlar arasında Məhəmməd Əmin Rəsulzadənin varisi Rəis Rəsulzadə də var. Bundan başqa AXC qurucularının varislərindən Leyla Abbasquliyeva, Xurşud Abdullayeva, Solmaz Şıxınskaya da medalla təltif olunublar. Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində yeni rəis təyin olunub. Yeni nazir General Polkovnik Vilayət Eyvazovun əmri ilə el arasında bandatlar kimi məşhurlaşan Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində Nəsimi rayon polis idarəsinin rəisi Polkovnik Əbülfət Rızayev təyin edilib. Xatırladaq ki, Əbülfət Rızayev 1968-ci il avqust ayının 11-də anadan olub. Ali pedaqoji və ali hüquq təhsilinə malikdir. Polis sistemində ən savadlı kadrlardan biri kimi qəbul olunur. Uzun müddət Bakı Dövlət Universitetinin hüquq fakültəsində konstitusiya hüququ və inzibati hüquq fənlərindən dərs deyib. 1995-ci ildən həm də Azərbaycan Respublikası Daxili İşlər Nazirliyi sistemində xidmət edir. Polis sistemində xidmətə Ukraynada adi milis nəfərliyindən başlayan Əbülfət Rızayev 1995-ci ildən Azərbaycanda Ordubad şəhər polis idarəsində sahə müvəkkili, Qaradağda əməliyyat müvəkkili, Nəsimi rayonunda cinayət axtarış şöbəsində baş əməliyyat müvəkkili, Bakı şəhər baş polis idarəsinin cinayət axtarış idarəsində əməliyyat müvəkkili, Xətai rayon polis idarəsində cinayət axtarış şöbəsinin rəisi, Xətai rayon polis idarəsinin 37-ci polis bölməsinin rəisi, Sabunçu rayon polis idarəsinin rəis müavini, Şəki rayon polis idarəsinin rəisi, sonuncu təyinatına qədər isə Nəsimi rayon polis idarəsinin rəisi vəzifələrində çalışıb. Mən Azərbaycanda media azadlığı, ifadə azadlığı sahəsində islahatların aparılması üçün daha çox səy göstərilməsini görmək istərdim. Bu barədə ATƏT-in media azadlığı üzrə xüsusi nümayəndəsi Rebecca Vincent deyib. Londonda Böyük Britaniya və Kanada hökumətlərinin təşkilatçılığı ilə keçirilən Qlobal Media Azadlığı konfransında qısa açıqlama verən Harlem Desir keçmişdə bir sıra hallarda vəziyyətə müdaxilə etməli olduğunu bildirib. Desir Tbilisi-də oğurlanaraq Azərbaycana gətirildiyi iddia edilən və sonradan həbsə məhkum olunan Əfqan Muxtarlı və video bloqer Mehman Hüseynovla bağlı halları bu xüsusda qeyd edib. Görmək istədiyimiz budur ki, bu jurnalistlər sərbəst buraxılsın və yeni həbslərə son qoyulsun və ölkədə mətbuat azadlığının yaxşılaşması üçün addımlar atılsın. Sərhədsiz reportyorların Böyük Britaniya üzrə rəhbəri Rebecca Vincent belə deyib. Onun sözlərinə görə Azərbaycan dünya boyu mətbuat azadlığı sahəsində ən pis göstəricilərə malik olan ölkələr sırasındadır. Belə ki, o sərhədsiz reportyorların indeksində 180 ölkədən 166-cı yeri tutur. Hazırda 7 jurnalist həbsdədir ki, onlar dərhal azad olunmalıdır. O, mövcud duruma görə məsuliyyəti Azərbaycan hökumətinin daşıdığını deyib. Vincent ümid etdiyini bildirib ki, beynəlxalq qüdrətlər, o cümlədən Böyük Britaniya hökuməti, rəsmi Bakını mətbuata baskılara görə cavabdeh tutacaq və bu istiqamətdə durumun yaxşılaşdırılması üçün addımlar atacaq. Azərbaycanda ifadə azadlığı əvvəlki tək təhlükə altındadır. Bunu Avropa Şurasının İnsan Hüquqları üzrə komissarı Dunya Mijatović iyulun 12-sində Azərbaycana 4 günlük səfərinin sonunda bildirib. O, Avropa İnsan Hüquqları Məhkəməsinin qərarlarını xatırladıb.
Həmin qərarlarda özbaşına həbslər və hökuməti tənqid edənlərin, vətəndaş cəmiyyəti fəalları və insan hüquqların müdafiəçilərin saxlanılması ilə bağlı həyəcanlı mənzərə əks olunur. Mijatović qeyd edib ki, öz baxışlarına görə həbsdə olan şəxslərin azad edilməsi prioritet olaraq qalmalıdır. O, difamasiyanın dekriminallaşdırılması ilə bağlı öz çağırışını təsdiqləyib. Bundan əlavə komissar jurnalistlərin, vəkillərin, siyasi fəalların və hüquq müdafiəçilərinin səfərlərinə qadağa məsələsini hakimiyyətin qarşısında qaldırıb. Hakimiyyət səfərlərə özbaşına qadağa tətbiqi ilə bağlı qeyri-proporsional praktikadan imtina etməlidir və ölkədən çıxış hüququna zidd olan qadağaları aradan qaldırmalıdır. Keçmiş vergilər naziri Fazil Məmmədov Almaniyaya aparılıb. Bu haqda sosial şəbəkələrdə məlumat yayılıb. Xəbərə görə uzun müddətdir səhhətində problemlər olan Məmmədovun əməliyyat ehtiyacı yaranıb. Buna görə də o Almaniyanın məşhur Heidelberg xəstəxanasına aparılıb. Onun mədəsindən əməliyyat olunacağı deyilir. Xatırladaq ki, Fazil Məmmədov uzun müddətdir ki, Gəncə Beynəlxalq xəstəxanasında müalicə olunurdu. Xəstəxanadan bildirilib ki, sabiq nazir bir müddət əvvəl xəstəxananı tərk edib. Vəkil Elçin Sadıqovun cəzalandırılması üçün onun haqqında başlanmış intizam icraatına xitam verilib. Bu barədə vəkil özü məlumat verib. Müdafiəçi bildirib ki, iyulun 11-də Vəkillər Kollegiyası Rəyasət Heyətinin sədri Anar Bağırov və Rəyasət Heyətinin üzvləri ilə görüşüb. Problemləri müzakirə etdik və həll etdik. İntizam icraatına xitam verildiyi bildirildi. Vəkillər Kollegiyası Rəyasət Heyətinin sədri Anar Bağırov da məlumatı təsdiqləyib, o bildirib ki, Elçin Sadıqov intizam icraatının başlanmasına səbəb olan Facebook statusunu silib, bu yüzdən icraata xitam verilib. O statusla əlaqədə şikayət gəlmişdi. Orada yayılan narahatlığa səbəb olan fikirlər də artıq yoxdur. Çünki Elçin Sadıqov o statusunu silib. Hesab etdi ki, şikayətə əsas olan status yoxdursa, icraat da olunmamalıdır. Xatırladaq ki, Elçin Sadıqov vəkillərin intizam komissiyasının keçmiş üzvü iyunun 28-də vəfat etmiş Sərdar Qasımov haqqında fikirlərini Facebook səhifəsində paylaşıb. Bildirilib ki, Sərdar Qasımov vaxtilə ona münasibətdə qərəzli davranıb, sifarişlə barəsində mənfi rəy verib. Bundan sonra Sərdar Qasımovun həyat yoldaşı Kəmalə Qasımova Elçin Sadıqovdan vəkillər kollegiyasına şikayət edib. Lotu Quli ləqəbi ilə tanınan azərbaycanlı kriminal avtoritet Nadir Səlifov gözlənilmədən Azərbaycana qayıdıb. Bu barədə Vatan Crime kanalı məlumat yayıb. Qeyd olunur ki, son vaxtlar Dubayda məskunlaşan qanuni oğru Bakıda görünüb. Onun vətənini hansı səbəbdən qayıtdığına dair informasiya verilmir. Bu məqamda xatırladaq ki, hazırda Rusiya kriminal aləminin rəhbəri uğrunda namizəd olan Lotu Quli 22 il həbs həyatından sonra 2017-ci ilin payızında İstanbulda azadlığa çıxıb. Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Kanala abunə olmağı və videoları paylaşmağı unutmayın. Ötən gün saat 22:30 radələrində Göran qəsəbəsi ərazisində silahlı insident baş verib. Hadisə nəticəsində Kəlbəcər rayon sakini 1986-cı il təvəllüdlü Kərimov Vüsal Əlifzədə oğlu, Göranboy rayon sakini 1999-cu il təvəllüdlü Əmrahov Təbriz Xaliq oğlu və Göranboy rayonu Boluslu kənd sakini 1994-cü il təvəllüdlü Həsənov Səfər Nasir oğlu xəsarət alıblar. Hadisənin Vüsal Kərimovla Təbriz Əmrahov arasındakı mübahisə zəminə baş verdiyi bildirilir. Məlumata görə Vüsal Kərimov polis leysinantı, hadisənin digər iştirakçısı Səfər Həsənov isə Göran qəsəbəsində mühafizə xidməti əməkdaşıdır. Yaralılar Göranboy rayon xəstəxanasına yerləşdiriblər. Faktla bağlı araşdırma başlanılıb. Baş Prokurorluq və Daxili İşlər Nazirliyi Göranboydakı hadisə ilə bağlı birgə məlumat yayıb. Məlumatda bildirilir ki, iyulun 12-sində gecə saat 23 radələrində Göranboy rayonunun Göran qəsəbəsi ərazisində xidmət aparan rayon polis şöbəsinin əməliyyat müvəkkili Vüsal Kərimov avtomobilin yolun kənarındakı maneəyə çırpılması ilə əlaqədar bir qrup şəxsin yol kənarında toplaşdıqlarını görüb, səbəbini müəyyənləşdirmək məqsədi ilə onlara yaxınlaşıb. Bu zaman həmin şəxslərlə polis əməkdaşı arasında mübahisə yaranıb və onlardan biri Qaraprimli kənd sakini Lətif Əmrahov polis əməkdaşına qəfil zərbə endirərək onu yerə yığıb. Asayiş keşişçisi üzərində olan xidməti silahının havaya xəbərdarlıq atəşi açarkən güllə Lətif Əmrahovun əmisi oğlu Təbriz Əmrahova dəyib. Bundan sonra Təbrizin qardaşı Pərviz Əmrahov silahı polis əməkdaşının əlindən alaraq küpü ilə onun baş nahiyəsindən çoxlu sayılı zərbələr endirərək ağır xəsarətlər yetirib.
Xəsarət almış polis əməkdaşı və vətəndaş Təbriz Əmrahov Gəncə şəhər mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı Cinayət Məcəlləsinin 126.1, 309.2 və 315.2 maddələri ilə cinayət işi başlanılıb. İyulun 12-sində Nəsim rayon məhkəməsi Respublikaçı Alternativ Partiyası Məclisinin başqanı Azər Qasımlının ölkədən çıxışına qoyulmuş qadağanı ləğv edib. Qadağanı Baş Prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsi 3 il əvvəl qoymuşdu. Prokurorluq qadağanı istintaqı aparılan cinayət işlərinin birində Azər Qasımlının adının şahid kimi keçməsi ilə əsaslandırırdı. İyulun 12-sində Nəsimi rayon məhkəməsi Respublikaçı Alternativ Partiyası Məclisinin başqanı Azər Qasımlının ölkədən çıxışına qoyulmuş qadağanı ləğv edib. Qadağanı Baş Prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsi 3 il qabaq qoymuşdu. Prokurorluq qadağanı istintaqa aparılan cinayət işlərinin birində Azər Qasımlının adının şahid kimi keçməsi ilə əsaslandırırdı. Kanal 13 müsahibəsində Azər Qasımlı bildirib ki, o məhkəmələrdə şahid kimi yox, siyasi fəaliyyəti ilə bağlı dindirilib. Azər Qasımlı qeyd edib ki, onun problemi hələ də həll olunmayıb və ölkədən çıxa bilmir, lakin gələn həftə məhkəmənin qərarı ilə ölkədən çıxmağa cəhd edəcəyini bildirib. Azər Qasımlı qeyd edib ki, gələn həftə ölkəni tərk edə bilməsi Avropa Şurasının Nazirlər Komitəsinə şikayət edəcək. Azər Qasımlı onun ölkədən çıxışına qoyulan qadağanı, realın güclənməsi və Cümhuriyyətin 100 illiyi ilə bağlı keçirdikləri tədbirlərlə əlaqələndirir. Ölkədən çıxışma qadağa 2016-cı ildə qoyulmuşdu. Yadınızdadır, o zaman Azərbaycanda referendum keçirilirdi konstitusiyanı dəyişmək üçün. Həmin ərəfədə mənə qadağa qoyuldu. Mən ağır cinayətlər üzrə istintaq idarəsinə bir neçə dəfə çağırılmışdım. Haradasa səhv etmirəmsə, ya 5 ya 6 dəfə. Hər zamanında da 4-7 saat ərzində dindirilmişəm. Yalnız siyasi suallar verilibdir ağır cinayətlərdə dindirilmə zamanı. Yəni, realın parçalaşması ilə bağlı İran səfirinin deməli, siyasi məsələlər üzrə katibinin realın ofisinə gəlməsi, onunla görüşümüz, halbuki bu görüş publik olubdur. Bax, bu məsələ ilə bağlı suallar olubdur. Əsasən, yəni, bu mövzularla bağlı suallar olunub. Amma 2016-cı ildə dediyim kimi bu qadağa qoyulmuşdu və mənim demək, Arzunatlar üzrə İstintak İdarəsinə göndərdiyim sorğulara cavab olaraq da hansı bir cinayət işinin olması barədə demək yazılmışdı. Demək idarə tərəfindən soruma göndərilən cavabda. Halbuki mən bilmirəm hansı cinayət işindən söhbət gedir. Çünki mən ağır cinayətlərdə dindirildiyim zaman yalnız bir daha qeyd etmək istəyirəm. Altını çizərək yalnız siyasi suallar verildi. Bir daha demək istəyirəm ki, realın fəaliyyəti, realın parçalaşması, təşkilatlanması əsas bu mövzularda suallar verildi. Və hansı cinayət işindən söhbət gedirdi, mən sözüm açıq hələ də bilmirəm. Bundan sonra bir neçə dəfə mən sorğu göndərdim və hər zamanında da ağır cinayətlər eyni cavab yazırdı ki, sizin bizə göndərdiyiniz sorğu ilə bağlı sorğunu filan nömrəli cinayət işinə əlavə edirik, əlavə olaraq da sizə məlumat veriləcək. Bax belə. Və üzərindən haradasa 3 il keçdi artıq. Keçən ilin demək, dekabrın 13-də Avropa İnsan Hüquqları Məhkəməsi mənim məsələmlə bağlı qərar verdi, mənim xeyrimə. Həm təzminatın ödənilməsi ilə bağlı, həm də ki, mənim ölkədən çıxışma qoyulan qadağanı qeyri-qanuni hesab etdi. Və təbii ki, Azərbaycan hökuməti Avropa Məhkəməsinin bu qərarını icra etməli idi. Onu da qeyd edim ki, Azərbaycan hökuməti Avropa Məhkəməsinin qərarına şikayət göndərmədi. Və Avropa Məhkəməsinin qərarı bu ilin iyunun 13-də artıq 13-ünə qədər icra olunmalıdır. Çox təəssüflər olsun ki, hələ bugünə qədər də icra olunmayıbdır. Baxmayaraq ki, mən Avropa Məhkəməsinin qərarından sonra bir neçə dəfə ağır cinayətlər üzrə istintaq idarəsinə məktub göndərdim ki,
Avropa Məhkəməsi qərar verildir, bu qadağanı götürün. Və hər zamanda, yəni 4 dəfə mənə cavab verildi, 4 dəfə soru göndərmişəm Avropa Məhkəməsi qərarından sonra. Və bütün cavablarda da necə ki 2016-cı ildə ki göndərdiyim sorulara cavab vermişdilər, eyni cavabı bu səfərdə verirdilər ki, sizin ölkədən çıxışınıza qoyulan qadağanı filan nömrəli cinayət işinə əlavə edirik, məsələ ilə bağlı əlavə sizə məlumat verəcək. Yəni, buradan mən gördüm ki, bunlar Avropa Məhkəməsinin qərarını icra etmək istəmirlər. Ondan sonra da məhkəməyə üst tutdum. Məhkəmə 3 iclası keçirildi. Bir iclası elan etsələr də həmin o iclas keçirilmədi. Yəni 4 dəfə mən məhkəməyə getmişəm və 4 dəfə də Ağır Cinayətlər üzrə İstintaq İdarəsinin nümayəndələri məhkəməyə gəlmədilər. Çünki mən onları məhkəməyə vermişdim ki, məhkəməyə gəlib mənə qarşı niyə bu qərarı veriblər, bunu açıqlasınlar. Onlar nə 2016-cı ildə iki məhkəməyə, Nəsimi məhkəməsinə və Apellyasiya məhkəməsinə gəlməmişlər və bu səfərdə 5 məhkəməyə gəlmədilər. Və 5-ci məhkəmədə də, demək, iyul ayının 12-sində qərar verildi mənim xeyrimə ki, Ağır Cinayətlər üzrə İstintaq İdarəsinin mənimlə bağlı verdiyi qərar qeyri-qanuni hesab olunsun və ləğv olunsun. Yəni, ləğv olunması ilə bağlı bilavasitə qərar verildi. Amma bu o demək deyil ki, mənim problemim həll olundu, mən hələ də ölkədən çıxa bilmirəm və gələn həftə demək, məhkəmənin qərarını mən artıq götürüb ölkədən çıxmağa cəhd göstərəcəm və onu da tam dəqiq bilinəcək ki, həqiqətən reallıqda mənim ölkədən çıxışıma qabağa götürülüb ya götürülmüyübdür. Azərbaycan İlk Prezidenti Ayaz Mütəllibov Heydər Əliyev Fondunun Prezidenti Mehriban Əliyevə təşəkkür edib. Azərbaycanın ilk prezidenti Ayaz Mütəllibov Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevaya təşəkkür edib. Həyat yoldaşını itirən eks-prezident açıqlamasında hazırda özünü yaxşı hiss etmədiyini bildirib. Stat, nə deyim, hazırda mənim üçün çox ağırdır həyat yoldaşmaqda danışmaq. Yəqin ki, bir az keçəndən sonra irəli zamanda danışa bilərəm. Mehriban xanıma belə bir adım atdığı üçün isə sizin vasitənizlə təşəkkür edirəm. Statın sonu, eks-prezident hazırda övladları və nəvələrinin əhatəsində yaşadığını bildirib. Türkiyənin Rusiyadan aldığı S-400 Zenit raket komplekslərinin ikinci hissəsi də Ankaraya gətirilib. Kompleksin təslimat planına əsasən Zenit raket kompleksi 2 filo şəklində təslim ediləcək. Bu 2 filo 4 batareyaya sahibdir, bir batareyada 9 launcher var. Hər launcher isə 4 mərmi təşkil edir, toplam olaraq bir batareyada 36 mərmi var. Türkiyənin Rusiyadan aldığı S-400 Zenit raket kompleksinin ikinci hissəsi də Ankaraya gətirilib. Məlumata görə bununla bağlı Milli Müdafiə Nazirliyi məlumat yayıb. Təyyarə Ankara Mürtəd Hərbi Hava Limanına enib. Qeyd edək ki, bundan əvvəl daha 3 təyyarə S-400 Zenit raket komplekslərinin hissələrini Türkiyəyə gətirib. Kompleksin təslimat planına əsasən Zenit raket kompleksi 2 filo şəklində təslim ediləcək. Bu 2 filo 4 batareyaya sahibdir. Bir batareyada 9 launcher var, hər launcher isə 4 mərmi təşkil edir. Toplam olaraq, bir batareyada 36 mərmi var. Bu da S-400 sistemində 72 mərminin olduğu anlamına gəlir. Türkiyə 2 sistem alacağına görə toplam 144 mərmi alacaq. Bundan əlavə də 48 əlavə mərmi də olacaq. Beləliklə, cəmi 192 mərmi Türkiyəyə təslim ediləcək. Kongres İrana qarşı hərbi əməliyyatlar aparmaq üçün vəsait ayrılmasını qadağan etdi. Trump İranla müharibə etmək hüququndan məhrum edildi. Belə ki, Kongres İrana qarşı hərbi əməliyyatlar aparmaq üçün vəsait ayrılmasını qadağan edib. ABŞ Nümayəndələr Palatası İrana qarşı hərbi zərbələrin əleyhinə səs verib. New York Times verdiyi məlumata görə Palata 2020-ci ilin müdafiə büdcəsinin layihəsinə edilmiş əlavəni dəstəkləyib. Qeyd edilən əlavə isə ölkə lideri Donald Trumpa ABŞ Kongresinin icazəsi olmadan İrana qarşı hərbi əməliyyatlar aparmaq üçün vəsait ayrılmasını qadağan edir. Əlavənin lehinə 251 kongresmen, əleyhinə isə 170 nəfər səs verib. Xatırladaq ki, İran üzərində uçan ABŞ-a məxsus pilotsuz uçuş aparatı Global Hayek vurulduqdan sonra Trump bu ölkəyə qarşı sanksiyalar tətbiq edib. Ukrayna prezidenti Vladimir Zelenski Borisbol şəhər şurasının katibi Yaroslav Qadunuku iclas salından qovub. Buna səbəb onun Borisbolda keçirilən görüşün gedişində spikerin sözünü kəsməsi olub.
Ukrayna prezidenti Vladimir Zelenski Borispol şəhər şurasının katibi Yaroslav Gadunuku iclas salından qovub. Buna səbəb isə Borispolda keçirilən görüşün gedişində spikerin sözünü kəsməsi olub. Dərhal Yaroslav haqqında internetdə araşdırma aparan Vladimir Zelenski onun əvvəllər məhkumluq həyatı yaşadığını öyrənib. O, soyğunçuluq edərək ağır yaralanmaya səbəb olan maddəsi üzrə həbsdə yatıb. Bu barədə məlumatı Yaroslav Qadunukun özündən dəqiqləşdirən Zelenski rədd ol burdan quldur. Otaqdan çıx, get deyərək onu zaldan qovub. Ya Коли дуже багато кричать, я завжди прошу знайти мені в інтернеті щось про людину, яка дуже багато кричить. Я на своєму віці, мені 42 роки майже, бачив багато людей. Я тут прочитав газета. Скажіть, це правда чи ні? Так, член Батьківщини, правильно? Секретар Борисовської міської ради, раніше засуджений, частина 3, 142 України, Зареда розбій, поєднаний з причиненням тяжких тілесних ушкоджень. Ярослав Михайлович, це ви? Миколаївич, ви? Вийдіть отсюди. Вийди отсюди, розбійник ти. Плохо чуєш мене? Я вас прошу, це ви? Вийдіть, будь ласка. Будете на райадміністрації сидіти, кричати. Та мені все одно, де ти? Англійською exit. Exit. Ідіть, ідіть, дурниці, да. Та йди вже, господі, ти. Чуєте чи ні? Ти точно не президент, бо у президента немає криміналу. Президенти. Иди гуляй, господи. Bax belə bu günlük və bu saatlıq bizdən bu qədər. Gələn həftə görüşmək ümidi ilə hələlik.